Bismillahirrahmanirrahim. Elhamdülillahi ala kulli hal. Vessalatu vesselamu ala Resulillah ve ala alihi ve sahbihi ve men velah. Ve ba'd. Felevla iz ca'ahum ba'suna tadarra'u velakin qasat kulubuhum ve zeyyene lehumu şeytanu ma kanu ya'melun. فَلَمَّا نَسُوا مَا ذُكِّرُوا بِهِ فَتَحْنَا عَلَيْهِمْ أَبْوَابَ كُلِّ شَيْءٍ حَتَّى إِذَا فَرِحُوا بِمَا أُوتُوا أَخَذْنَاهُمْ بَغْتَةً فَإِذَا هُمْ مُبْلِسُونَ فَقُطِعَ دَابِرُ الْقَوْمِ الَّذِينَ ظَلَمُوا وَالْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ. الله سبحانه جل جلاله الجبار المتكبر سبحانه وتعالى kitabında bize helak olmuş kavimler hakkında bize onların hikayelerini zikredir. Ve onlar da vaxt iken surur ve ferah içinde, naz nimet içinde olmaları hakkında bize Allah Celle Celaluhu haber verir. Ve haberlerinde baksanız görürsünüz ki Allah Subhanahu Teala helak olmuş bir kavim hakkında deyir ki onlara nimetler gelirdi her taraftan. Bütün xeyir qapıları onlara açıldı. Ta ki Allahu Teala'nın onlara tövsiyə etdiyi şeyleri unuttular. Ve biz onları bir gecədə qəflətən götürdük əzab ilə. فَقُطَعَ دَابِرُ الَّذ۪ينَ ظَلَمُوا. Beləcə zalim bir topluluğun kökünü kəsdik. وَالْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ. Ve həmd alemlerin Rəbbinə məxsusdur. İnna lillahi ve inna ileyhi raciun. Bir diyarın nimetinin başından tökülmesi, sağından solundan gelmesi hələm də onun müjdəsi hakkında haber vermiş. Bu istidrac da olar. Sönümli lehum, seumli lehum, inne keydi metin. Beləcə biz onlara möhlet verəcəyik. Başqa ayet-i kerimədə nimetleri onlara verecek ve onları istidrac edip onları sonra gafleten azabla yakalayacak. Ve قالت أمة منهم لما تعذون قوما الله مهلكهم أو معذبهم عذابا شديدا قالوا معذرة إلى ربكم ولعلهم يتقون. Artık azab ile müjdelenmiş bir kavme, hilas olmuş bir tayfa onlara geç de olsa emr bir maruf, nehy-i an münker ettiğine göre soruşuldular ki siz helak olmuş, asla helak olmuş bir kavme niye nasihat edersiniz? Dediler ki ma'ziratan ila rabbikum. Allah'ın yanında bir huzur haklık getirmekten ötürü sadece olarak. Ve leallahum yettekun, ve belki korkarlar ve belki düşünürler. Ve ca'a ehlul medineti yestebşirun. Ve ca'a ehlul medineti yestebşirun. O zaman ki Lut aleyhissalatu vesselam onun diyarına konaklar gelir. O konakları Lut'un ehlinden olan hayat yoldaşı görür ve şehir ehline gizli olarak haber verir ki Lut'un konakları gelip gençler hayatında bu kadar güzellikte olan bu kadar güzel cisme malik olan gençler görmemiştim. Ehlül Medine şehir diyarı, şehir vilayeti, şehir ehli. Lut'un kavmi. Onlar artık fahiş emellerde o kadar ifrata varmışlar ki fitretleri bile değişmişti. Ve onlar tam eks şeylerden lezzet alırdılar. Sevine sevine birbirine müjde verdiler. Ve müjdeleye müjdeleye birbirlerini Lut'un kapısına geldiler. Ve ca'a ehlül medineti yestebişirun. Buradan alimler fayda çıkardır ki subhanallah. Demek ki herden insanlar fitretin değişilmesine sebep olabilirler. Fitret değişir. Bunlar güneye sevinirler. Kapını dövdüler ve dediler ki ey Lut senin konağların var. Biz onları istedik. Çok büyük bir ihraç, çok büyük bir çetin bir hal
konakların yanında Lut aleyhisselama. Lut aleyhissalatü vesselam ne diyor? قال هؤلاء بناتي هن أطهر لكم واتقوا الله ولا تخزون. Benim kızlarım var. Belki sizi kızlarımla evlendireyim. Bu daha sizin için temizdir. Məni rüsvay eləmin qonaqlarımın yanında. Qonaqlardakı əzab mələkləri sadəcə olaraq insan simasında. Dedilər ki, ey Lut, sən bilirsən ki, sənin qızların paçdır, təmizdir. Bizim bu məsələdə haqqımız yoxdur. Bizim haqqımız yoxdur sənin qızlarında. Sənin qızların paçdır, təmizdir. Və sən bilirsən biz nə istəyirik. Və sən bilirsən biz nə istəyirik. O zaman Lut onlara tövsiyədən sonra Ruknu Şədid Rəbbi Cəbbara şikayət elədi. Qonaqlardan biri Cebrail idi. Aleyhissalatü vesselam. Qanadını torpağın altına salır və şəhərin digər tərəfindən çıxardır. Lut və onun əhlinə şəhərdən çıxmaq əmr edir. Sonra qanadın üzərində şəhəri göyə qaldırır. Ta ki itlərin, heyvanların və insanların iniltisini göy əhli eşidir. Sonra Allah Subhanahu Taala'nın əmri ilə qanadını tərsinə çevirib sürətlə yerə çırpır. Və ardınca da daşlar Allah Subhanahu Taala indirir. Min siccil mendud. Cəhənnəmdən gəlmiş, əsli gildən olan, qaynar, sürətlə bir-birini döyən və yağlıqca bir-birinə dəyən və sürətini artıran atəşdən daşlar indirilir onların üzərinə. Və beləcə həlak olmuş qövmlər. Allah Subhanahu Taala وَلَنُذِيقَنَّهُمْ مِنَ الْعَذَابِ الْأَدْنَى دُونَ الْعَذَابِ الْأَكْبَرِ لَعَلَّهُمْ يَرْجِعُونَ. Hərdən bəlalar göndərir balaca-balaca. Bəlkəm düşünərlər, bəlkəm qaydarlar. Keçən il, 2011-ci ildə üzdən İraqlar paradı Türkiyədə keçirildi və Türkiyəyə balaca bir əlamət gəldi. Vanın zəlzələsi nə tez təkrarlandı. 1, 2, 3, zəlzələ ardınca zəlzələ. Yenə də düşünmürlər, yenə də ibrət götürmürlər. Bu bir əlamətlərdir, bu bir nişanələrdir. Qoy Allahı yaddan çarpmış insanlar Allaha qayıtsınlar. Bizdən xatırlamaqdır. Əmr bir məruf və nəhi anil münkər etmək vacibdir. Və biz möminlər bu məsələdə qətiyyən susmayacaq. Bunu heç vaxt gözləməsinlər. Allahümə innə buraun mimmə yəfəlun. Allahümə biz bunların elədiklərindən bəri və uzaqıq. Allahümə biz bunların elədiklərindən bəri və uzaqıq. Allahümə fəşhəd biz bunların elətdiyi fahiş əməllərdən bəri və uzaqıq. Allahümə in aradtə binə şərran bələən musibətən fərhəmnə və əxricnə min diyarihim. Allahümə əgər bu millətə bir əzab düşər etmək istəsən, bizə rəhmət. Allahümə rəhmət. Allahümə bizə bəla vermə. Allahümə rəhmnə. Və diyar əhli hərdən nimət başından tökülür. Və yenə dedirik, bu müjdə deyil. Ən'am surəsindəki ayəti xatırladıram və Allah Taala zikr eləyir ki, ta ki onlar sevindilər verilən nimətlərə və elə bildilər ki, hər şey əladır. Hətta izə fərihu bimə utu, ta ki verilən nimətlərə görə sevindilər, əxadnəhum bəğtətən, qəflətən onları götürdük. Fəqut ədəbirləzinə zaləmu və zalim toplumun kökünü kəsdik. Vəlhamdülillah Rabbil aləmin. Fəhəmdə olsun alimlə Rabbinə. Allahümmə bizi onlardan eləmə. Hədə və sallallahu alə nəbinə Muhammedin və alə əlihi və sahbə ecməyin.